Deməli avtomobil Kia Sportage'dir 2020-ci il. Deyəcəksə bu 2020-ci ildir. Bunun rulavoyunda nə problemi var? Zaten rulavoy deyil. Mən həmişə rulamışam. Koreyadan gələn avtomobillər Sportage, Tucson, Sorento, Santa Fe fərq eləmir. Elantralarda olur bəzən. Aksentlərdə də olur. Burada bir dənə bolt var. Sadəcə bir bolt. Yəni rəylərdə baxıram yazırlar. O bolt hansı boltdur elə? Onu da dəqiq göstərəcəm sizə. Baxın, görəcəksiniz. Səs də eşidirsiniz dəqiq. Bax orada gördüyünüz bir bolt var. Baba. Onu bir dənə sıxacaq. İndi bir də yuxarı boltu. Yuxarı boltudur 100%. Yuxarı bolt. Bir də eyni bu boltdan yuxarı hissədə olur. İndi onu da sıxacaq, kesəcək. Düz bu Kristavina'nın bir də yuxarı boltu var. Görürsünüz necə boşa getdi. Sıxılır. Onu da sıxırıq. Hoppa. Burada ki gözüm. Heç nə yox, sadəcə 2 boltu sıxmaqla. Böyle ki səs eşidirdiniz də yəqin ki. 2 dənə bolt. Başqa heç nə.